seçkidə iştirak etmək də, etməmək də çox çətin suallar yaradır. 9 fevral 2020-ci ildə Azərbaycanın növbədən kənar parlament seçkiləri keçiriləcək. Artıq bir sıra siyasi partiyalar seçkidə iştirak edib etməyəcəklərlə bağlı qərarlarını veriblər. Azərbaycan Milli İstiqlal Partiyasının siyasi şurasının üzvü Əli Orucov partiya olaraq növbədən kənar parlament seçkilərində iştirak edəcəklərini bildiriblər. O bildirir ki, siyasi partiyalar seçkilərdə birlikdə iştirak edərək hakimiyyətin planlarını poza bilər. Seçkilərdə iştirak edənlərin də etməyənlərin də kifayət qədər əsaslı arqumentlər var. Mən o insanların da arqumentlərini düzgün hesab edir, əsasda hesab edirəm ki, seçkilərdə indiki durumda, bir halda ki, seçkilər tam hakimiyyətin diktəsi ilə həyata keçirilirsə, orada hər hansı bir uğur qazanmaq, qalib gəlmək olduqca çətindir. Amma bugün elə bir dilemma yaranıb ki, seçkidə iştirak etmək də, etməmək də çox çətin suallar yaradır. Mənim fikrimcə, seçkidə iştirak eləmək daha məqsədə müvafiq olar. Nəyə görə? Çünki, bir, hakimiyyətin özü istəyir ki, Azərbaycan müxalifəti, fəal siyasi qüvvələr seçki prosesindən kənarda qalsın, ona görə ki, həmin seçkiləri yenidən asan və öz istədiyi şəkildə saxtalaşdıra bilsin. Ona görə də mən hesab edirəm ki, bu hakimiyyətə bu imkanı vermək olmaz. Siyasi partiyalar ilk növbədə seçkilərdə seçki mühitinin yaradılması üçün əlaqələrini genişləndirməlidir. Seçkilərdən kənarlaşdırılmaq həm də insanların bu seçkiyə inamını daha da zəiflədir. Siyasi partiyaların vəzifəsi o demək deyil ki, çox gözəl bir şərait yaradılmalıdır, çox gözəl bir rəqabət mühiti yaradılmalı və bunu da indiki hakimiyyət yaratmalıdır və biz də gedib o seçkilərdə iştirak edib nəticələr əldə etməliyik. Xeyr, bugünkü status quo hakimiyyətin xeyrinədir, hakimiyyəti qane eləyir. Amma bizi qane eləmirsə, biz hərəkət eləməliyik. Biz bu status quo-nu dəyişməliyik və ona görə də hakimiyyətin planlarının da pozulmasına biz birlikdə nail ola bilərik. Bu baxımdan da mən hesab edirəm ki, seçkilərdə iştirak eləmək lazımdır, çətinliklərə baxmayaraq, müəyyən o dediyiniz o neqativ hallara baxmayaraq biz bu prosesi dəyişmək imkanında olmalıyıq. Bəzi siyasilər qeyd edir ki, parlament üzvlərinin sayı artırılmalıdır. Lakin Əli Orucov bildirir ki, bunun üçün referendum keçirilməlidir və bu da hazırki durumda qeyri-mümkündür. Parlament üzvlərinin sayının artırılmasını biz də təklif eləmişik. Ta ki, qonşu ölkələrlə müqayisə eləyəndə say etibarilə azdır. Məsələn, 4 milyon əhalisi olan Gürcüstanda 150 deputat yeri var. Və yaxud da Ermənistanda 3 milyon əhalisi var, 131 deputat yeri var. Yəni, bunlar indiki Azərbaycan əhalisinin sayına adekvat deyil. Amma bunun üçün ilk növbədə referendum keçirilməlidir. Çünki parlamentin tərkibi məsələsi konstitusiya tənzimlənir. Bu da indiki vəziyyətdə o referendum keçirilməsi qeyri-mümkündür. Və yaxud da seçki məcəlləsinə qayda. Seçki məcəlləsində uyğun olaraq seçki komissiyalarının tərkibi parlamentdə təmsil olan qüvvələrin balansına uyğun müəyyənləşdir. Yəni, belə də Mərkəzi Seçki Komissiyasının 18 üzvü var, onun 6-sını çoxluq təşkil edən partiya, 6-sını belə bir tərəf parlamentlər, parlament fraksiyası mı deyək, belə şərt olaraq 6-sını da azlıqda qalan partiyalar formalaşdır. Yəni belə bir vəziyyətdə bu hər iki dəyişikliyi eləmək mümkün deyil. Biz mümkün olmayan məsələlərin üzərində vaxtımızı aparana qədər hansı məsələləri ki edə bilərik, onun üzərində işləməyimiz daha əlverişli olar. Biz nə edə bilərik? Biz bugün seçkilərin saxtalaşdırılmasının qarşısını almaqla bağlı birgə mübarizə apara bilərik. Namizədlərin daha şanslılarının müəyyənləşdirilməsi üçün birgə əməkdaşlıq eləyə bilərik ki, toqquşma yaranmasın, səslər parçalanmasın. Əhalinin seçkilərə təşviqini həyata keçirmək üçün birgə əməkdaşlıq eləyə bilər. Yəni, bunları eləmək daha effekt verə bilər. Nəinki, mümkün olmayan məsələlər üzərində vaxtımızı almaq, onsuz da bizim seçkilərdə iştirakımız o qədər də böyük vaxt yoxdur. 60 gün müddətində biz bu prosesi uğurla aparmalıyıq.